Allahumma beşeri ve hafa. Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayrun nasirin ve mu'in ve sallallahu ala seyyidina Muhammedin ve alihi tayyibin tahirin. Mübarek Ramazan ayının 2. gününde sizleri salamlayıram ve ibadet ve itaatlerinizde sizlere müvaffakiyetler dileyirəm. Davet edirəm birlikte bu günün duasını dinleyek. بسم الله الرحمن الرحيم اللهم قربني فيه إلى مرضاتك وجنبني فيه من سخطك ونقماتك ووفقني فيه لقراءة آياتك برحمتك يا أرحم الراحمين. Bu günün duasında Allah'dan belə istəyirik. Deyirik, İlahi, məni bu gündə öz razılığıva, rəzayət və yaxın, qəzəbindən isə uzaq elə. Və məni bu gün ayələri oxumaqda müvəffəq elə. Ey rəhimlilərin ən rəhimlisi olan Allah. Möminlərin, oruç tutanların mütəal olan Allahdan istədikləri şeylərdən biri Allahın razılığı və rizayətidir. Bugün Allahdan istəyirik ki, İlahi, bizi məni öz razılığıva yaxın olanlardan elə, öz rizayətivə yaxın olan şəxslərdən qərar ver. Qur'an-ı Kerim ayələrinin birində belə buyurur: Va'adallahul mu'minina vel mu'minat cennatin tecri min tahtaha'l enhar halidin fiha ve masakina tayyiba. Allah mümin və möminlərə, o kəslər ki iman gətiriblər, istəyir mümin kişi olsun, istəyir mümin qadın olsun, ağacları altından çaylar axan cənnətlər və pak-pakizə məkanlar vədə verib və orada onlar əbədi olaraq qalacaqlar. Və Dalizan belə buyurur: Və rizvanun minallahi əkbər. Düzdür, Allah cənnət vədə verib. Düzdür, Allah mümin və möminələrə pak yerlər, qəsrlər, məkanlar vədə verib. Amma Allahın razılığı, Allahın rizayəti bu nimətlərdən daha böyükdür. Yəni Allah onlardan razı olacaq, mömin və möminələrdən. İnsan əgər istəsə, Allahın razılığını özünə cəlb eləsin. Əgər insan istəyir, Allah ondan razı olsun ki, bundan böyük saadət yoxdur. Mömin bir şəxs üçün ən gözəl nimət, ən gözəl arzu budur ki, Allah ondan razı olsun. Allah desin ki, ey bəndəm, mən səndən razıyam. Belə bir məqama çatmaq üçün hər şeydən əvvəl gərək insan möminlərin malik olduğu sifətləri, möminlərin sahib olduğu dəyərləri özündə də yaratsın və onlara sahib çıxsın. Möminlərə xas olan sifətlərə o da malik olsun. Quran möminlərin barəsində danışanda möminlər üçün bir sıra sifətlər sayıb. Görəsən, möminlər hansı xüsusiyyətlərə malikdirlər ki, Allahın razılığına çatmaq, Allahın razılığına yetişmək istəyən insan o sifətlərə malik olmalıdır. Quran bir neçə yerdə möminlər üçün müxtəlif sifətlər sadalayıb. Müminun surəsi o surələrdən biridir ki, Allah buyurur, qəd əflahəl müminun. Möminlər nicat tapanlardır. Yəni, nicat tapacaq şəxslər məhz möminlərdir. Kimdir möminlər? Əlləzinəhum fi salatihim xaşi'un. Möminlər o kəslərdilər ki, onlar namaz qılanda
namaz halında qorxu içində olarlar. Kimin müqabilində olduqlarının fərqinə vararaq fikirləri sağa sola getməz. Kimin müqabilində olduqlarını düşünərək bədənlərin, canların vəhşət bürüyər və hansı əzəmətli varlığın müqabilində dayandıqlarını dərk eləyib qorxu içində olarlar. Möminlərin iç xüsusiyyəti budur. Onların namazları fikri dağınıq halda qılınan namazlar kimi döyür. Onlar vəhşət və qorxu içində olarlar namazda. وَالَّذ۪ينَهُمْ عَنِ اللَّغْوِ مُعْرِزُونَ Möminlərin növbəti sifətlərindən biri budur ki, onlar mənasız işlər görməzlər. O işlərin ki faydası yoxdur, o işlərin ki onların dünya və ahirətlərinə bir faydası yoxdur, o işlərə tərəf getməzlər, o işlərlə məşğul olmazlar. Yəni, ləğv işlər. Ləğv işlər olardı ki, nə dünya fayda mənfəəti var insan üçün, nə ahirət mənfəəti. Mömin insanın xüsusiyyəti budur ki, dünya və ahirəti üçün mənfəətli olmayan işlərə tərəf getməz, başını o işlərə qatmaz, vaxtını, ömrünü belə işlərə sərf eləməz. Bu, möminlərin növbəti sifətlərindəndir. Daha kimdir möminlər? وَالَّذ۪ينَ لِلزَّكَاتِ فَاِلُونَ Növbəti sifətlərindən biri də budur ki, möminlər zəkata əməl eləyənlər. Müfəssirlər deyirlər, bu sözün mənası budur ki, təkcə zəkat ödəyənlər, xumus zəkat mənasında olsun. Zəkat sözü burada təmizlənmək, nəfsi çirkin sifətlərdən paçlaşdırmaq mənasındadır. Yəni, möminlər daim özlərini, öz nəfslərini saflaşdırmaqla məşğuldular. Öz nəfslərini gözəl xüsusiyyətlərlə gözəlləşdirməyə məşğuldular. Möminlər belə insanlardır. Bu sifətləri və bu kimi bir çox sifətlər ki, Quranda onlar sadalanıb möminlər üçün, onları insan özündə bərpa eləməyənə qədər gərək Allahın razılığı fikrində olmasın. İnsan gərək möminlərə xas olan sifətləri özündə yaratmaqla, özündə cəm eləməklə Allahın razılığını özünə tərəf yönəltsin. Mühüm şeylərdən biri ki, Allahın razılığında çox təsirlidir. Allah insandan razı olmasında olduqca mühümdir, valideynin razılığıdır. İnsan valideynini özündən razı salmayana qədər Allah ondan razı olmaz. İlk növbədə gərək valideynləri insandan razı olsun. İnsan valideynlərinə xidmət eləməklə, onların qəlbini ələ gətirməklə onları razı salsın, ta Allah da ondan razı olsun. Bütün bu mərhələləri keçəndən sonra ki, həm möminlərin malik olduğu xüsusiyyətlərə malik çıxmaqla, valideynlərini özündən razı salmaqla bu mərhələləri keçəndən sonra İnsan əgər bilmək istəsə ki, görəsən, Allah məndən razıdır yoxsa yox, bunun üçün hədislərdə əlamət gəlib. Deyiblər, Allahın razılığının əlamətlərindən biri budur. Bilmək istəyirsən ki, Allah səndən razıdır yoxsa yox, bax qəlbivin dərinliyinə, gör, sən Allahdan razısan ya yox. Əgər sən də Allahdan razısansa, əgər Allahın sənin üçün yazdığına, Allahın sənin üçün ölçüb biçdiyinə, ruziya, hadisələrə, problemlərə, çətinliklərə sən də razısansa, onları Allahdan bilirsənsə, Allaha şikayət yoxdursa qəlbivin dərinliyində, Allahdan şikayətin yoxdursa, bil ki, Allah da səndən razıdır. Amma Allahdan narazısansa, bil ki, Allah da səndən razı deyil. Hədisdə var ki, Allah üç dəstə insana təəccüb eləyir. Birinci dəstə o insanlardır ki, namaz qılır, kimin müqabilində dayandığını bilir, namaz halındadır, amma fikri orada-burdadır. Belə bir şəxsə Allah təəccüb eləyir ki, sən bilirsən kimin müqabilində dayanmısan, amma fikrin işində, bazarında, tükanında bu cür namaz qılana Allah təəccüb eləyir. İkinci dəstə insanlar ki, Allah onların barəsində təəccübdədir, o şəxslərdir ki, bir ömür Allahın ruhusunu yiyir, amma sabahçı gününün fikrindədir. Görəsən, sabah
ruzumuz olacaq ya olmayacaq. Bir ömür də Allahın ruzusu ilə dolanır, bir ömür də Allahın ruzusundan faydalanır, amma hələ də sabahının fikrindədir ki, görəsən sabah nə tapacaq yeməyə, görəsən sabah ruzumuz olacaq, yoxsa olmayacaq. Belə bir şəxsə Allah təəccüb eləyər. Üçüncü dəstədə bizim bugünkü mövzumuzla bağlıdır o insanlardır ki, Allahın ondan razı olub olmadığını bilmədiyi halda rahatlıqla gülür, qəhqəhə çəkir, belə bir şəxsə Allah təəccüb eləyir ki, sən ki bilmirsən Allah səndən razıdır ya yox, Allahın razılığını qazanmısan ya yox, rahat şəkildə gülürsən, belə bir şəxsə Allah təəccüb eləyir. Allahı and veririk bu ayın hörmətinə bizi özünün onlardan razı olduğu bəndələrindən qərar versin, bizi bu ayın feyzindən binəsib eləməsin. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuh. Allahumma bəşər